Ay, cırıq Mehriban Əliyeva, az qəhbə Mehriban Əliyeva. Sən xeyir ola camaatın pulu ilə şeyin başına brilliant tax, brilliant daşqaş taxdırırsan, hə? Niyə görə bu gün gələcəyin əsgər anası Zibilliyi Eşif gələcəyin əsgərin böyüdəcək. Amma sənin kimi cırıqlar brilliant taxacaq şeyinin başına. Sənin o brilliant taxdığın mamışına soxun Mehriban Əliyeva. Sən prezident olmaq istəyirsən, sən xuyumun başını görərsən sən prezident. Göt qızı göt. Ha. Atan şalvarına işir, Heydər onu qoz qoymurdu. Gedib stolda atxot yiyən olub atan, indi gəlib adam olmuşsuz az, Paşayevlər. Ha, prezident gəlmək istəyirsən. Putin sənə taxta elə bildin prezident. Mən sənə başqa şey tapacağam. O dümbəyə mamışıva taxdığın brilliantdan da dəyərli bir şey tapacağam sənə. Cırıq, niyə görə Azərbaycan xalqı acından ölməlidir? Hardadır bu xalqın neftin pulları? Ha, cırıq, fahişə, pozğun əxlaqsız. Sən az qalıb, sizin sonunuz az qalıb, Mehriban. Sən prezident ola bilməyəsən. Sən prezident ola bilməyəsən, cırıq Mehriban. Hardadır mənim xalqın pulları, az? Fahişə yığını, fahişə. Sənin anan aidə də fahiş olub, sənin özün də fahişəsən, qızların da pozğun əxlaqsızdır. Anası deyir gəzən ağacı, balası budaq-budaq gəzmir, negirlərdən gəzir. Cırıq, qaytar mən xalqımın pullarını. Göt qızı, göt. Xalq burada azını öldür. Sən deməksən ki, mən ancaq öz şeyimin başına brilliant taxmaqdan şeyimə xidmət edirəm mən. Cırıq, göt qızı, göt.